Salam, hörmətli və dəyərli kanal izləyicilərimiz. Hər vaxtınız xeyir olsun. Ucuz ev axtaranlar, ekranlara yaxın oturun, çünki bu gün sizlərə çox əla bir qiymətə satışı çıxarılmış, çox ucuz bir qiymətə satışı çıxarılmış bir həyət evini təqdim edirəm. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi evin yerləşdiyi ünvan Masazır qəsəbəsində 569 nömrə, marşrut dayanacağına yaxındır. Çox əla bir qiymətə satışa çıxarılmış bu gözəl ev ümumilikdə 3 otaqdan ibarətdir. Bax gördüyünüz kimi bu formada geniş həyət yanı sayısı var. Və dəyərlilə izləyicilərimiz bildirmək istəyirəm ki, evin qiyməti 42.000 manatdır. Yəni sadəcə olaraq bizim kanalda bu qiymətə bu ev satışa çıxarılıb. Gördüyünüz kimi bax bu formada həyət yanı sayəsidir. Ümumilikdə 3 otaqdan ibarətdir. Dəyərlilə izləyəcəyimiz ki, dedim ki, evin bu qiymətə satılma səbəbi, yəni tərcibli pula ehtiyac olduğu üçün bu qiymətə satışa çıxarılıb. Həyətində tam olaraq bir mini avtomobil rahat çəkili daxil ola bilər. Kommunallar hamısı daimidir və təkrar olaraq qeyd edirəm ki, ev ümumilikdə 3 otaqdan ibarətdir. Dəyərlilə izləyəcəyimiz daxil oluruq evin içinə. Deməli, baxın burada belə bir e, otağıdır. Yəni bu otağı istəyə görə qonaq otağı və ya fota yataq otağı kimi istifadə etmək olar. Təkrar olaraq qeyd edirəm ki, ev ümumilikdə 3 otaqdan ibarətdir və qiyməti də 40.000 manatdır. Ev nad çatılır, dəyərliz izləyəcəyimiz kredit yolu ilə satılmır. Gördüyünüz kimi baxın burada belə bir növbəti otağıdır. Yəni bu otağı qonaq otağı kimi istifadə etmək olar və bildirmək istəyirəm dəyərliz izləyəcəyimiz çox zövqlü divar kağızlarından istifadə olunub. Döşəməsi laminatdır. Bütün otaqlarda kombi xətləri çəkilib. Deməli, sizə növbəti otağını göstərəcəm. Baxın, burada belə bir növbəti yataq otağıdır. Dəyərlinizə dəcəyiniz bir daha da nəzərə çatdırım ki, qazı, suyu, işivi, daimi olan, mərkəzi kondisioner sistemi olan əla bir ünvanda yerləşir. Baxın, burada belə bir məxməm otağıdır. Təkrar olaraq qeyd edirəm ki, qiyməti 42.000 manata siz bu evə sahib ola bilərsiniz. Çox həyəla bir qiymətdir. Yəni həqiqətən sahibi də genişlə dəyərlinizə dəcəyimiz Və xahiş olunur ki, videomuzu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Baxdığınız kimi həyətdə axar su, su tapır. Baxın, burada kombi yeri, alt hissəsində zilizəmisi qətiyən, yəni nəmli olan bir ərazi deyil. Yəni baxın, alt hissəsi də bu formada, oradan evin təməlini görürsüz. Və çöl görünüşünü sizlərə bir daha da göstərəcəm. Realizdəcəyimiz bildirirəm ki, evin qiymətində, yəni çox az bir endirim olacaq. Yəni bu o hissədən də marşrut keçir, 569 nömrəli marşrut dayanacağıdır. Evin bu formada gözəl xarici görünüşü var. Hörmətli izləyicilərimiz, videomuzu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın ki, satışa çıxan ilk yeni evlərlə 1-ci olaraq siz danış olasınız. Diqqətiniz üçün təşəkkürlər.